Tovuzda avtomobillə Kür çayına düşən dostlardan birinin meydi tapılıb. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin və Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşlarının apardıqları axtarışlar nəticəsində meydin biri Kür çayının Tovuz rayonunun Əyyublu kəndi ərazisindən keçən hissəsində aşkarlanıb. Meyd şişərək suyun üzərinə çıxıb, lakin tapılan meydin dostlardan hansına məxsus olması müəyyən edilə bilməyib. Meyit müayinə olunmaq və şəxsiyyətinin müəyyən edilməsi üçün məhkəmə tibbi ekspertizasının patoloji anatomiya birliyinin Tovuz rayon şöbəsinə təhvil verilib. Məlumat üçün bildirək ki, iyun ayının 3-də Kür çayının sahilində istirahat etmək istəyən 4 dost VAZ-2107 markalı avtomobilin sürücüsü rayonun Bayramlı kənd sakini 35 yaşlı Tural Quliyev, onunla birlikdə nəqliyyat vasitəsində olan dostları Abulbəyli kənd sakini 33 yaşlı Vüqar Cəfərov, 36 yaşlı Abulbəyli kənd sakini Elxan Sadıqov və Abulbəyli kənd sakini 32 yaşlı Turqut İbrahimov da olub. Sonuncu özünü xilas edə bilsə də, digərləri nəqliyyat vasitəsi ilə birlikdə çaya düşüblər. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Kamran Əskiparalı, Cabir Məmməd, Səs TV, Tovuz.